Hörmətli izləyicilər, biz sözü gedən məsələdə cavabdeh şəxs kimi olan şirkət rəhbərliyi Xanlar Cəfərovun istifadəsində olduğu telefona zəng açıb fikirlər öyrənməyə çalışacaq. 20-94-95 Zəng açaq Xanlar müəllimə bu baş verənlərə dair bir şirkət rəhbəri olaraq Azərbaycan Respublikasının adından çıxan qərara əməl edib edilməməsinə dair fikir öyrənək. Çünki sizə bayaq dediniz amma zəng edirdi. Zəng edirdi, mən də gedim yenə götürmədim. Bəs necə niyə zəng edirdi bəs? Yəqin bilib ki bura gəlmişəm onunla bağlı. Bildik, bəs niyə zəng edirdisə? Mən bura sizinlə danışdım, onu görəşmə. Günah açardı gələ. İndi bu indi yenidən təkrara siz zəng edin ona. Belə hörmətli izləyicilər, elə az öncə komendantın binadan burada əyləşən şəxsin ona məlumat verməsi ki, var ki, bura çəkiliş qrupu gəlib, ona görə o ehtiyat edir, telefonu artıq açmır. Şəxsin zərər çəkmişin özür, Rəşid Əziz. Buyurun, siz zəng edin. Yox, buyurun, xahiş edin, edin, onun fikirləri maraqlıdır. Al, verim elə, özü də danışın, alın, bax. Buyurun, mikrofonu qoy, zəng edin. Mikrofonu da. Salam xanlar müəllim. Salam, salam əzizim. Xanlar müəllim, bu siz mənə bu tam şəkildə sənət vermişsiniz bu maliyyə arayışı, hamısı bir yerdə. Al verim sözünü də danışın. Xanlar müəllim, salam, hər vaxtınız xeyirli olsun. Alo. Xanlar müəllim, salam. Salam, salam. Siz Avrogrant MMC-nin rəhbərisiniz də, maliyyə arayışında sizin adınız gedir. Bir dəqiqə, bir dəqiqə xahiş edirəm, əzizə verir. Bəli, əzizə buyurun. Əzizə verir, bəli. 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 Necə? Necə? Allahsın Allah. Bir gecə saat 1-ə qədər Avrogrant olmuş. Yox, yox, xanlar mənim. Bu, mən deyək istəyirdim sənə. Siz mənə deyirsiniz, 2 ildə alladırsınız, mən də qalmışam burada zaman. Görüşmək nə 83 manat. Görüşmək üçün mənim yanı pulumu tam şəkildə verəsiz də belə çıxır. İndi sən kiməsə dəyişdirirsən, deyirəm ki, axşam 6-7 görsəcəksə yaxşı. Xanlar mənim, eşitdirməyə ehtiyac yoxdur. Müfaviq rəsmi möhürü sənəddə qeyd olunub. Maliyyə arayışında vətəndaşın ödədiyi pul. Məhkəmə qərarı da var. Bununla bağlı nə deyə bilərsiniz? Bir dəqiqə qulaq, bir dəqiqə qulaq. Buyurun. Birincisi, o icradadır. İcra baxır o işə. İcra, icraya yönəlib. Oraya gəlib, o çəkiş eləməyə bir mənası var. Yox, icraya yönəlib, faktiki olaraq şikayətçi mövqeyindədir. Hələ də şikayəti təmin edilməyib. Xeyr, xeyr, şikayətçi adı yoxdur. Orada icra... Necə yox da, biz haradan bildik ki, burada bunun şikayətçi var? Xanlar müəllim, tərəfinizdən satmış olduğunuz mənzil yenidən necə divarında yazıla bilər təbaşirlə başqa şəxsa? Belə, ifşa olunacağından bir daha ehtiyat edərək Xanlar müəllim telefonu yarımçıq, sualımızı yarımçıq qoyaraq telefonu söndürdü. Bütün bunlar onun dələduzluq əməllərinin göstəricisidir. Qeyd edək ki, bu baş verənlər Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 178-ci maddəsində külli miqdarda etibardan su istifadə edərək, qullu mövqeyini istifadə edərək vətəndaşa əmlakını ələ keçirmək, yəni pulunu aldatma, aldatma yolu ilə pulu ələ keçirmək və bütün bu əməllər onun bax bu ev satışında özünü xarakterizə edir, biruzə verir. İnanırıq ki, aidiyyəti üzrə dövlət qurumları elə Ədliyyə Nazirliyinin yanında, nəzdində İcra Probasiya Şöbəsi, Abşeron rayon məhkəməsinin, Sumqayıt Apellyasiya Məhkəməsinin çıxartdığı qərara üzərlərinə düşən vəzifə öhdəliklərini lazımı formada həyata keçirərək vətəndaşa dəymiş ziyan qısa zamanda ödənilməklə bu məsələ həllini tapacaq. Məsələni diqqətdə saxlayırıq.